Heydər Əliyev fondunun dəstəyi ilə Göranboy rayonunda bir saylı körpələr evi uşaq bağçası əsaslı təmir və bərpasından sonra istifadəyə verilib. Şəhid Şamil Quliyevin adını daşıyan uşaq bağçasının təmirinə 2019-cu ildən başlanılıb. Daha əvvəl 75 yerlik olan Körpələr evi üçün yeni korpus tikilərək ərazisi genişləndirilib. Hazırda 95 yerlik olan uşaq bağçasında az yaşlıların təlim və tərbiyəsi üçün hər cür şərait yaradılıb. Bununla da rayonda mövcud olan 3 Körpələr evi uşaq bağçasından ikisi müasir standartlara cavab verir. Hazırda Göranböy rayonunda ümilikdə 32 uşaq bağçası fəaliyyət göstərir ki, onlardan da təmirə ehtiyacı olanlar zamanla yenilənir. Mərhəm cənab prezidentimiz İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda şəhid ailələrinin və qazilərin dövlət səviyyəsində hər zaman yüksək diqqət və qayğı göstərilmişdir. Bu gün Heydər Əliyev fondunun rəhbəri, ölkəmizin çox hörmətli birinci vitse-prezidenti Meyrəb Xanım Əliyeva, 1-ci Qarabağ müharibəsində şəhid olmuş Şamil Quliyevin adını əbədləşdirilməsi üçün rayonumuzun mərkəzində bir saylı uşaq bağçasının istifadəyə verilməsi təşriflərini göstərdi. Təmsil elədiyim 96 saylı Goranboy Naftovan seçki dairəsində bütün seçicilərimizin adından hörmətli Mehriban xanımə dərin təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Xatırladaq ki, ötən il rayonda Heydər Əliyev fondunun təşəbbüsü ilə daha ki baxça təmir edilərək balacaqaların istifadəsinə verilib. Goranboy rayonunun Kəsmiş təmas xəttinə yaxın kətlərində yerləşən daha 4 bağçanın da yaxın vaxtlarda təmir ediləcəyi nəzərdə tutulub.